Birinci Qarabağ müharibəsində itkin düşmüş və şəxsiyyəti müəyyənləşdirilən şəhidlərdən Qurbanova Aydın Əsədulluoğlu isə Sabunçu rayonunun Maşdağa qəsəbəsindəki Şəhidlər Xiyabanında dəfn edilib. 1967-ci ildə Bakıda anadan olan Aydın Qurbanov 1994-cü ildə Ağdamın Güllücə kəndi istiqamətində gedən döyüşlərdə itkin düşmüşdü. 31 ildən sonra şəxsiyyəti müəyyənləşdirilən Yaşar Kərimovun nəşinin qalıqları isə Neftçalanın Aşağı Qaramanlı kəndinə gətirilərək ailəsinə təhvil verilib. Şəhid kənd qəbristanlığında torpağa tapşırılıb. 1967-ci ildə Aşağı Qaramanlı kəndində doğulub boya başa çatan Yaşar Kərimov 1993-cü il iyulun 23-də Ağdam uğrunda gedən döyüşlər zamanı itkin düşmüşdü. Zahid Baxışoğlu Nağıyev də itkin düşən şəhidlərdəndir. Onun nəşinin qalıqları ailəsinin yaşadığı Ağdam rayonunun Evoğlu kəndinə gətirilib. Şəhid kənd qəbristanlığında dəfn edilib. Zahid Nağıyev 1994-cü il aprelin 18-də Ağdam rayonunun Cavahirli kəndi uğrunda gedən döyüşlərdə itkin düşmüş hesab olunurdu. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirik.